Ermənistanın Müdafiə Nazirliyinə məxsus UAZ avtomobilinin qar uçqununa düşərək dərəyə yuvarlanması nəticəsində iki hərbi ölüb. Ermənistan mətbuatının yaydığı məlumata görə bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hadisə Zəngəzurun Xanabağ kəndində baş verib. Ermənilər kəndin adını dəyişərək Sunix rayonu Xınatsaq kəndi adlandırıb. Hadisə nəticəsində orduda müqavilə əsasında xidmət edən Zorand Arzumanyan və Zorak Yeranasyan ölüb.